Əlbəttə, əslində Gürcüstanda olmağına Qərb də etiraz etməməlidir. Çünki Gürcüstan Cənubi Qafqaz Respublikaları içində hal-hazırda Qərblə daha çox inteqrasiyada məsafə qət eləmiş bir ölkədir. Və onlar da maraqlı olar ki, əgər Rusiyadandırsa, daha yaxşısı olar ki, elə Gürcüstanda bu sülh sazişi imzalansın. Gürcüstan formatını biz bir müddət əvvəl vurulduğunu gördük. Yəni silah məsələsində Fransanın növbəti dəfə bir növ elə bir faktik olaraq sabotaj elədi. Gürcüstan bəli, Gürcüstanda prosesini qəsdən bəli elə bir variant yaratdılar və bu Rusiyanın da açıq sizə deyim ki, əlinə oynadı. Yəni bəlkə də ola bilsin ki, həmin silahlarla bağlı daşınmalarda çəkilişlərin əldə olunmasında ola bilsin ki, Rusiya Gürcüstandakı Rusiya yönümlü hökumətində əli var idi. Yəni ola bilsin ki, qərb məsası vurulsun deyə belə bir oyun oynandı. Amma təmkinli davrandı. İstənilən halda biz Gürcüstanla bizim çox yaxşı münasibətlərimiz var. Gürcüstan bizim bütün strateji layihələrimiz Gürcüstan üzərindən həyata keçirilir. Gürcüstan bizim Qara dənizə qapımızdır. Orada çox sayılı soydaşlarımız yaşayır. Yəni heç bir halda da Gürcüstanla bizim münasibətlərimizin nə qədər postalar, hətta bu yaxınlarda Adada keçirilən konfransda Gürcüstan nümayəndəsi sual verdi ki, biz Avropa İttifaqına daxil olsaq, bizimlə Azərbaycanın münasibətləri necə olacaq? Azərbaycan prezidenti elan elədi ki, biz də o perspektivə inanmır, çünki Avropa İttifaqının qapısında gözləyən uzun illər ölkələr var. Ancaq olsa daha yaxşı, bizim Avropa İttifaqı üzvü olan bir ölkə ilə qonşuluğumuz olur. Üstəlik də Avropa İttifaqında bizim maraqlarımızı müdafiə edəcək bir dostumuz olur. Yəni bu həm də Azərbaycanla Gürcüstan arasında münasibətlərin xoş atmosferdə olduğuna bir işarə idi. Gürcüstan özü də istəyər ki, elə Ermənistanla Azərbaycan arasında sülh sazişinə bir platforma olsun. Rusiyada mən hesab edirəm ki, artıq istəyər ki, Brüssel və Vaşinqtondansa elə Gürcüstanda olsun. Ancaq təşkil edirəm. Bölgədə təsir imkanları, real güc sahibi daha çox Rusiyadır və üstəlik də biz özümüz maraqlıyıq ki, bəlkə də bu mart ayında keçirilən seçkilərə qədər Azərbaycan ilə Ermənistan arasında bir sülh sazişi imzalansın və biz o mandatı Cənubi Qafqaza Rusiyanın sülhlə qayıdış mandatına biz bir növ müttəfiq kimi töhfə verək. Mən hesab edirəm ki, Azərbaycan ilə Rusiya arasında nə kimin nə deməyindən asılı olmayaraq 2018-ci ildən sonraki dönəmdə yeni bir mərhələ başlayıb. 2020-ci il müharibəsində bu daha aydın göründü və 2022-ci ilin 22 fevralında faktiki olaraq sənədə çevrildi və o sənədin özündə biz Rusiyanın vasitəçiliyinə, 43 maddəli sənəddə Rusiyanın bu prosesdə vasitəçiliyinə ayrı bir bənd kimi ifadə olub, razılıq verib. Yəni bu baxımdan bizim cəmiyyətdə o belə bir fikir atıblar ortaya ki, güya Rusiya bu vasitəsiliyi bizə təhlükə olar. Xeyr, qətiyyən belə deyil. Əksinə, bizim müharibədən sonra təşrif elədiyimiz geopolitik paradigmaya uyğun olaraq, biz regiondan kənar ölkələrin regionun işlərinə, müdaxiləsinə, belə açıq desək, burun soxmalarına qarşıyıq. Çünki biz görürük ki, ilk dəfə olaraq region ölkələrinin hər biri artıq başa düşür ki, bu bölgə sabit və təhlükəsiz şəkildə bütün qonşuların hər birinin bərabər hüquqlu mənafilərinin qorunduğu bir məkana çevrilməlidir. Ancaq bu məkanı, sülh məkanı kimi görmək istəməyənlər var. Bu gün Cənubi Qafqazda görürük, Avropa İttifaqı və NATO yapışıb Gürcüstanın əlindən dartırlar Avropa İttifaqına, Ermənistanın əlindən dartırlar Avropa İttifaqına, NATO-ya. Bütün bunların hamısına digər qonşu, Rusiya və İran elə bilirsiniz, səssiz yanaşacaq. Biz axı görürük ki, Ukraynanın başına da o fəaliyyətlər ona görə gəldi ki, Ukrayna özünü Avropa İttifaqına, NATO-ya çevrildi. Moldova həmin problemi yaşayır. Gürcüstan özü ərazilərini ona görə itirdi ki, 2008-ci Buxarest samitindən sonra verilən qərarlar Rusiyanın Gürcüstan ərazilərini işğalı ilə gətirdi, çıxartdı. Bizim özümüz Avropa İttifaqı ilə məsafəli davranmağa başladıqdan sonra artıq Qarabağ işğaldan azad edə bildik. Rusiyanı neytrallaşdıra bildik. Faktiki olaraq bugün Ermənistan hakimiyyəti vaxtı ilə bizim 90-92-ci il ərəfə aslında elədiyimiz hakimiyyətin yol verdiyi səhvləri biz o vaxt üzümüzü çevirdik qərbə, torpaqlarımızı itirdik, ərazilərimizi itirdik, minlərlə oğlanlarımızı itirdik, sərvətlərimizi itirdik, 30 ildən sonra qayıtdıq 91-ci. Bu gerçəklik. İndi Ermənistan həmin səhvləri təkrar, indi onlar üzünü qərbə çevirir, indi Rusiya artıq bizim maraq və mənafələrimizin hesablaşmaq məcburiyyətindədir. Əslində, Gürcüstanda da oxşar hadisələr baş verdi. 180 dərəcə dəyişiklik. Əlbəttə, yəni bu gerçəklikdir. Biz artıq region ölkələri də başa düşür ki, regiona kənar müdaxilələ, xüsusən Birləşmiş Ştatların və Avropa İttifaqının pozucu müdaxilələri artdıqca buradakı sülhə sabitləyən böyük təhlükə olur.
Bu baxımdan mən hesab edirəm ki, Azərbaycan özü maraqlı olacaq ki, Ermənistanla Azərbaycan arasındakı sülh sazişi daha çox elə region ölkələrinin birində həyata keçirilsin. Əlbəttə, bizim üçün ən gözəl odur ki, elə Türkiyədə olsun, Gürcüstanda olsun, laf yok, İranda, Rusiyada olsun. Yəni, olsun. Təkrar edin, burada problem var. Problem odur ki, sülhə təminatçı ölkələr olmalıdır. Bəli. Azərbaycan Prezidenti adada çıxışında, yəni biz təhlilçilər üçün, siyasətçilər üçün ən yaxşı istinad mənbəyi həmin çıxış. Ölkənin bir nömrəli informasiyalı şəxsidir, prosesi ab danışıqlarda iştirak edən şəxsidir. O real vəziyyəti daha düzgün qiymətləndirir. O dedi ki, bizə zəmanətçilər lazımdır. Yəni Ermənistanda kimsə zəmanət verməlidir ki, bizim Ermənistanla 1700 kilometr sərhədimiz var. Biz bu sərhədlərimizin təhlükəsizliyini təmin eləmədən, yəni əmin olmadan ki, bizim bu sərhədlərimizdən bizə qarşı yenidən 30 il əvvəl üçün təhlükə olmayacaq, biz necə inkişaf eləyə bilərik? Biz məcburuq ki, bütün vəsaitlərimizi hərbi tikinti quruculuğa deyil, hərbi sənayeyə yönəldək, davamlı düşməndən müharibə savaş halında olaq. Bunu bizim üçün sülh lazımdır. Bəzi çoxları deyir ki, müəyyən siyasətçilər var, deyirlər ki, heç bizə sülh lazım deyil. Elə biz davamlı Ermənistanı təzyiq altında saxlamalıyıq, hətta tarixi torpaqlarımıza iddia etmək. Yəni, indi siyasətçilər belə baxışda var. Bir tərəfdən onlara da haqq qazandırıq ki, güclü olmalıyıq. Təbii ki, əgər bizimlə hesablaşmırsa, əgər sülhə gəlmirsə, axı bizim alternativimiz yoxdur. Biz Ermənistanı məğlub eləmişik, bu hakimiyyət üzərinə yazılı olaraq öhdəlik götürüb ki, ən azı bax, bu indi 7-8 kəndimiz hələ də işğal altındadır. Yaşad müəllim vurğuladı, 7-si Qazağı, 1-dən Naxçıvanı. Toplam indi onlar bizimlə mübadilə təşrif edirlər. Paşinyanın son təşriflərindən biri oydu ki, biz ərazi mübadiləsinə gedilsin. İndi bu da prosesi uzatmaqdır. Birincisi, o 7 kəndin toplam, daha doğrusu 8 kəndin işğal altında olan ərazisi 124 kvadrat kilometrdir. Ermənilərin bizdə olan anklav cəmi 40 kvadrat kilometrdir. Başkənd. Onlar var, yəni, hətta mübadiləyə gedilsə belə, indi bunların daha çox narahatçılığı açıq desək də, yəni ötən ilin sentyabrında... Başkənd nə vaxtdan olur ki? Onların ermənilərin arasında. Sentyabrında aydındır. İndi bunlar əgər baxır hansı xəritələrə istinad olunacaq. Başkənd sonra olub, Sovet dövrü sonra gəlib ermənilər orada məskunlaşıb. Ona görə də yox, indi ən azı SSR-i dağılan vaxtı, hamı onlar da Praqada təsdiqlədilər, indi Almata bəyannaməsinə istinad eləyirlər. Əgər o sənədlər SSR-i dağılan olursa, onların ən çox Ermənistanın hazırda etiraz elədiyi, ötən ilin sentyabrın 13-də onların törətdiyi təxribata cavab olaraq Azərbaycan Silahlı Qüvvələrinin sərhəddə, səngərləri rəsd seçməyimiz oldu. Hal-hazırda o çəkilən səngərlər bizə imkan verir ki, İrəvan, Gorus, İran istiqamətinə gedən magistralı çox yaxın görmə məsafəsində çıxmışıq. Onlar ən çox narahatçılıq odur. Onların bütün cəhdi odur ki, bax, indi son Xarici İşlər Nazirində istəyi odur ki, biz həmin tutduğumuz mövqələrdən geri çəkilək. Biz də ara gedirik, şəhid vermişik, ikinci sərhədlərimizi müəyyən eləməmişik. Siz hələ, sizin də vurguladığınız kimi, gəlin o işğal altında olan kəndlərimizi boşaldın, öz himayədarlarınız ona sizdən tələb etməlidir. Torpaqlarımızdan çıxandan sonra bu məsələləri danışarıq. Ancaq hal-hazırda sülhə əsas maniyə təşkil edirəm. Birləşmiş Ştatlarla Rusiyadır. Onlar istəsələr, ən qısa müddətdə Ermənistanı sülhə məcbur eləyə bilər. Təəssüf ki, biz onlardan əks mövqə görürük. İndi baxmayaraq ki, əvvəllə Qarabağ ermənilərin hüquq və təhlükəsizliyini bəyan edirlər. İndi sentyabr hadisələrindən sonra o məsələ də yox. Yəni, indi nəyə təkid eləyəcəklər o mübarizə. Yəni, tamamilə doğrudur.